Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astıvı xəbər izləyirsiniz. Xəbərlərin ilmi buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASV Xəbərin əsas buraxılışında xoş gördük. Hər biriniz ölkədə və dünyada baş verən ən mühüm hadisələrlə qarşınızda anonslardan başlayaq. Zəngəzur və Laçın dəhlizi ilə bağlı müzakirələrin həllinə inanırıq. Əsas hədəfimiz Azərbaycan, Ermənistan, Azərbaycan, Türkiyə və daha sonra 3+3 münasibətləri Qafqazda sabitliyin təmin edilməsidir. Türkiyənin Müdafiə Naziri Hulusi Akar. Prezident İlham Əliyevin 2022-ci ili Şuşa ili elan etməsi məntiqli və qanun uyğundur. Şəhərin 270 illiyi mühüm və ləyaqətlə qeyd edilməli bir hadisədir. Ukraynalı politoloq Nikolay Zamikula. Yaşad fonduna indiyədək 66 milyon 340 min manatdan çox vəsait toplanıb. Qazi və şəhid ailələrinin 5 milyon 600 min manatlıq borçları ödənildi. Tanınmış ictimai xadim, Azərbaycan Xalq Cümhuriyyəti tarixinin görkəmli tədqiqatçısı Ramiz Abutalıbov 2-ci fəxri xiyabanda dəfn olundu. Dünyada buğda qiymətinin artımının Azərbaycana təsiri açıqlandı. Ölkənin iri un və çörək istehsalçıları müraciət yaydılar. Azərbaycanda daha 413 nəfər koronavirusa yoluxdu, 15-i vəfat etdi, 183 nəfər vaksinasiyadan keçdi. Fransada COVID-19-un yeni ştamı aşkarlandı. Amerika Birləşmiş Ştatlarında isə Omikronun yayılması ilə əlaqədar sutkalıq yoluxma sayı 1 milyonu keçdi. Almaniyada məhdudiyyətlərə qarşı kütləvi nümayişlər oldu. İndi isə ətraflı təqdim edirik. Azərbaycan üçün pandemiyanın yaratdığı iqtisadi dalğalanmalar geridə qalıb. Ötən ilin göstəriciləri belə deməyə əsas verir. Valyuta ehtiyatları 2 milyard 200 milyon dollar artıb, xarici dövlət borcu ümumdaxili məhsulun cəmi 17%-ni təşkil edir və bu il ərzində ümumdaxili məhsula nisbətdə xarici dövlət borcu azalıb. Bu fonda sosial layihələr də genişlənilir. 2021-ci il ölkəmiz üçün pandemiyanın təsirlərinin böyük miqyaslardan qalxması, iqtisadi aktivliyin bərpası ilə müşahidə olundu. Xüsusilə, iqtisadiyyatın şaxələndirilməsinin nəticəsi olaraq canlanan qeyri-neft sektorunda əhəmiyyətli artım diqqət çəkir. Ümumiyyətlə, ötən ilin 11 ayında ölkə iqtisadiyyatı 5,3%, qeyri-neft iqtisadiyyatı 6,4%, sənaye istehsalı 5,5%, qeyri-neft sektorunda sənaye 20,7% artıb. Pandemiyanın təsirlərinə və müharibənin nəticələrinin aradan qaldırılmasına yönelən tədbirlərin kifayət qədər büdcə tələb etməsinə baxmayaraq, valyuta ehtiyatları 2 milyard 200 milyon dollar artıb. İqtisadi artım tempinin saxlanması, Qarabağ və Şərqi Zəngəzurun bərpasının indiki yüksək tempdə davam etdirilməsi üçün də zəruri hesab olunur. Çünki Azərbaycan faktiki olaraq daşı daş üstündə qalmamış Livan, 4 Lüksemburq qədər ərazini öz gücü hesabına yenidən qurur. Həm Azərbaycanda, həm dünyadakı Azərbaycan tək başına heç kimdən bir manat, bir dollar yardım almadan bu işləri görür. Bütün azad edilmiş torpaqlarda görülmüş işlər Azərbaycan dövlət büdcəsi hesabına aparılır. Heç bir yardım almamışıq, heç bir kredit almamışıq, öz gücümüz hesabına bu işləri görürük. Əlbəttə, əgər iqtisadi inkişaf sürətlə getməsə, bu işləri bu sürətlə aparmaq mümkün olmayacaq. İqtisadi artım, eləcə də şəffaflığın yüksəlməsi, korrupsiya və rüşvətxorluğa qarşı prinsipial mübarizə dövlət büdcəsinin gəlirlərinin artmasını təmin edir. Bu isə sosial layihələrin də davam etdirilməsinə, genişləndirilməsinə imkan verir. Artıq yanvarın birindən maaşlar, pensiyalar, təqaüdlər əhəmiyyətli dərəcədə artırılıb. 2 milyon 300 min insanı əhatə edən bu sosial paketin ümumi həcmi 1 milyard 500 milyon manatdır. Baxın, 1,4 milyard manat ancaq proqnozdan əlavə vergi orqanları xəzinəyə pul cəlb ediblər. Onun hamısı və artıqlaması ilə sosial məsələlərin həllinə yönəldilir. Və mən əvvəllər də demişəm ki, əlavə vəsait
toplandıkça ilk növbədə biz bu vəsaiti sosial layihələrə yönəldəcəyik. Və eyni zamanda azad edilmiş torpaqlarda görülən işlər, o işlərdə sosial yönümlü işlər. Çünki o işlərin mütləq əksəriyyəti sosial xarakter daşıyır, məcburi köçkünlərin tezliklə o ərazilərə qaytarılmasına hesablanıbdır. Beləliklə, Azərbaycan post-böhran dövrünü keçib. Bu mərhələ iqtisadi aktivliyin, gəlirlərin, sosial rifahın yüksəlməsi, paralel olaraq Qarabağda bərpa, yenidən qurma və böyük qayıdışla müşahidə ediləcək. Vüsal Mətləb, Samir Oruc, AzTV Xəbər. Zəngəzur və Laçın dəhlizi ilə bağlı müzakirələrin həll olunacağına inanırıq. Bu fikri Türkiyənin Müdafiə Naziri Hulusi Akar deyib. Onun sözlərinə görə önəmli olan Ermənistanın Azərbaycan və Türkiyə prezidentlərinin çağırışı ilə uzatdığı sülh həllini tutmaqdır. Nazir əlavə edib ki, bunun ən böyük faydası Ermənistana olacaq. Stat. Ermənistan-Azərbaycan, Türkiyə və daha sonra 3+3 münasibətləri Qafqazda sabitliyin təmin edilməsi indiki hədəf budur. Nazir Ermənistanın bu çağırışa reaksiyası barədə suala buddalandı. Ermənistan sülh və sabitliyə qayıtmağın zəruriliyini qəbul edərək bu yola daxil oldu. Arzumuz odur ki, Qafqazda sabitlik, əminəmanlıq mühiti yaransın cavabını verib. Azərbaycan Prezidenti İlham Əliyevin 2022-ci ili Şuşa ili elan etməsi kifayət qədər məntiqli və qanuna uyğundur. Şəhərin 270 illik yubileyi həqiqətən də mühüm və ləyaqətlə qeyd edilməli bir hadisədir. Söhbət 30 ilə yaxın işğal altında olmuş Azərbaycanın mədəniyyət paytaxtı Şuşadan gedir. Bu fikri Ukrayna Milli Strateji Araşdırmalar İnstitutunun eksperti Nikolay Zamikula deyib. Digər ölkələrdə oxşar əhəmiyyətə malik şəhərin birliyini və ya analoqunu tapmaq çətindir. Söhbət Azərbaycan kimliyinin formalaşmasında həlledici rol oynayan şəhərdən gedir. 2022-ci ilin Şuşa ili elan edilməsi bu şəhərin tarixi mədəni əhəmiyyətinə uyğundur. Cənubi Qafqazda günün nizamını formalaşdıran, yeni imkanlar və çağırışlar yaradan müasir geosiyasi proseslərə cavab verir. Statın sonu. Yaşad fonduna toplanan vəsait hesabına indiyədək qazi və şəhid ailələrinin 5 milyon 600 min manatlıq borçları ödənilib. Toplanan vəsaitdən məişət şəraitinin yaxşılaşdırılması üçün 34 milyon 185 min 189 manat xərclənib. Tibb xərcləri üçün 12 milyon 613 min 948 manat, borc ödəhlikləri üçün 5 milyon 687 min 318 manat, təhsil, peşə və yaradıcı potensialının inkişafı üçün 707 min 530 manat sərf olunub. Qeyd edək ki, indiyədək fonda 66 milyon 340 min 818 manat toplanıb, vəsaitin 52 milyon 658 min 87 manatı xərclənib. Tanınmış ictimai xadim Azərbaycan Xalq Cümhuriyyəti tarixinin görkəmli tədqiqatçısı Ramiz Abutalıbov bugün dəfn olunub. Görkəmli diplomat Bakıda 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Azərbaycan Xalq Cümhuriyyəti tarixinin görkəmli tədqiqatçısı Ramiz Abutalıbov yanvarın 1-də Moskvada uzun müddət ki, müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Dəfn mərasimində mərhumun ailə üzvləri, yaxınları, hökumət və ictimaiyyət nümayəndələri iştirak ediblər. Xatırladaq ki, Ramiz Abutalıbov 1937-ci il oktyabrın 27-sində Gəncədə ziyalı ailəsində anadan olub. 1960-cı ildə Azərbaycan Dövlət Universitetini bitirdikdən sonra təhsilini Moskvada Ümumittifaq Xarici Ticarət və İctimai Elmlər Akademiyalarında davam etdirib. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin Xarici Əlaqələr Şöbəsinin müdiri, Azərbaycan SSRİ Ali Sovetinin Xarici İşlər üzrə Komissiyasının sədri vəzifələrində xalqına xidmət edib. Ramiz Abutalıbov Parisdə Birləşmiş Millətlər Təşkilatının Təhsil, Elm və Mədəniyyət üzrə Katibliyinin əməkdaşı olub. Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri və UNESCO üzrə Azərbaycan Milli Komissiyasının baş katibi vəzifələrində işləyib. Bizə də qismət oldu ki, biz ondan son 3 ildə işlədik və təəssüflər olsun ki, onu itirdik. Azərbaycan dövləti hər zaman Ramiz müəllimə böyük dəstək və qayğı göstərib. Müxtəlif tətiflər olunub və hər zaman belə olub. Mən inanıram ki, onun ilisi yaşayacaq. O, bütün əməlləri ilə, bütün fəaliyyəti ilə, bütün tədqiqatları ilə, elmi düşüncəsi ilə, tədqiqatçı təfəkkürü ilə Azərbaycan ruhunu, Azərbaycanın mənəvi dayaqlarından birini ifadə edir. UNESCO-da çalışdığı dövrdə Cumhuriyyət tarixinin, Azərbaycan siyasi cumhuriyyətinin sənədlərini çox ciddi şəkildə toplamışdı. Ramiz Abutalıbov Azərbaycan Cumhuriyyətinin 1920-ci ildə süqutundan sonra mühacirətdə yaşamış ictimai-siyasi xadimlərimizin həyat və fəaliyyətinin araşdırılmasında, xaricdə arxiv sənədlərinin toplanmasında xüsusi rol oynayıb. Diplomat bu sənədlərlə bağlı 12 kitabın müəllifidir.
biz bugünleri ondan vidalaşırıq, mənəvi. Amma elimizi açsaq arxivlərə, arxiv materiallarına, Bakının tarixindən danışsaq, onun orada izi var. Azərbaycan tarixindən danışsaq, onun izi var. Diplomatiyasından danışsaq, UNESCO kimi nəhəng bir idarədə uzun illər o cür hörmət qazanmış bir insan çətin olardı. Ramiz Abutalıbov Ermənistanın Azərbaycanın ərazi bütövlüyünə qarşı işğal faktına dair 1989-1992-ci illərdə Fransada çap olunmuş 4 kitabın tərtibçisi və naşiridir. Parisdə Azərbaycan Evi Assosiasiyasının yaradıcılarından olub. Əlimərdən bəy Topçubaşova xatirə lövhəsinin, Fransanın azadlığı uğrunda həlak olmuş azərbaycanlılara Rodos şəhərində abidənin qoyulması, Fransada bir neçə mühacir həmvətənimizin qəbrinin bərpasında, İçəri şəhər və muğam sənətinin ümumdünya irsi siyasına daxil edilməsinin əsas təşkilatçılarından biri olub. Ürəyi qədər, qəlbi qədər sevdiyi milləti üçün çox az yaşadı. Çünki onun gördüyü işlər 100 yaşlı bir insanın həyatına sığmazdı. Mən düşünürəm ki, onun gördüyü iş davam eləməlidir. Onun son 60 ildə gördüyü işlər Azərbaycan təkcə arxivi deyil, həm də genofondudur. Tanınmış Azərbaycan diplomatı Ramiz Abutalıbov Fransanın Fəxri Legion Ordeninə və Puşkin medalına layiq görülüb. 2016-cı ilin oktyabr ayından isə Azərbaycan Respublikası Prezidenti təqaüdçüsü idi. Allah rəhmət eləsin. Elmir Məmmədov, Qəhrəman Məmmədov, Tural Orucov, ASTV Xəbər. Azərbaycanın iri un və çörək istehsalçıları müraciət yayıb. Müraciətdə qlobal neqativ proseslərin, qeyri-müəyyənliklərin istehsal və təchizat zəncirlərinə təzyiqi, həmçinin COVID-19 pandemiyası səbəbindən dünyada ərzaq məhsullarının qiymətinin kəskin artması göstərilir. Ərzaqlıq buğdanın qiymətinin artmasının da məhz bu səbəbdən baş verməyi qeyd olunur. Azərbaycana ərzaqlı buğdanın idxalı əsasən Rusiyadan həyata keçirildiyi üçün bu ölkənin bazarında baş verən artım məhsulun ölkəmizə daha yüksək qiymətə tədarükü ilə nəticələnir. Əlavə olaraq, Rusiyada 2021-ci ilin fevral ayından yüksək ixrac rüsumunun tədbiqi də qiymətlərin artmasına ciddi təsir göstərir. Belə ki, 2021-ci il dekabr ayında Rusiyada ərzaqlı buğdanın 1 tonunun orta aylıq ixrac qiyməti 2019-cu ilin analoji dövrü ilə müqayisədə 58,7. 2020-ci ilin dekabr ayı ilə müqayisədə isə 33,1% yüksək olub. Bununla belə, qlobal qiymət artımlarının Azərbaycan bazarına negativ təsirlərinin azaldılması məqsədi ilə dövlət tərəfindən il ərzində un idxalçılarına və istehsalçılarına böyük dəstək göstərilib. Belə ki, ölkədə ərzaqlıq buğda ehtiyatlarının lazımi səviyyə çatdırılması məqsədi ilə 2020-ci ildən tədarükçülərə subsidiyalı kreditlər ayrılır. Əlavə olaraq, 2021-ci ilin fevral ayından un istehsalçılarına subsidiyalar ödənilib. Ərzaqlı buğdanın idxalı və satışı, həmçinin unun və çörəyin satışı əlavə dəyər vergisindən azad olunub. Sahibkarlara göstərilən dəstək tədbirlərinin nəticəsidir ki, qlobal qiymət dəyişiklikləri Azərbaycan bazarına ciddi təsir etməyib. 50 kiloqramlıq bir kisə unun topdan satış qiymətini 26 manat səviyyəsində saxlamağa imkan verib. Mövcud subsidiya mexanizminin 2021-ci ilin dekabr ayının sonuna qədər qüvvədə olmasını nəzərə alsaq, hazırda buğdanın idxalının və un istehsalçılarının fəaliyyətinin davam etdirilməsi, ölkəmizin bu strateji ərzaq məhsulu ilə etibarlı təminatı, eləcə də qıtlığın yaranması təhlükəsinin qarşısının alınması məqsədi ilə unun qiymətinin ərzaqlı buğdanın cari qiyməti ilə uyğunlaşdırılması zərurəti yaranır. Beləliklə, 50 kiloqramlıq bir kisə unun topdan satış qiyməti 35,9 manat, 500 qramlıq ənənəvi çörəyin pelakəndə satış qiyməti 50 qəpik, 650 qramlıq ənənəvi çörəyin pelakəndə satış qiyməti isə 65 qəpik olaraq formalaşıb. Ümumiyyətlə isə Azərbaycanda bir il ərzində istehlak səbəti üzrə adam başına təqribən 150 kiloqram çörək düşür. Çörək istehsalı isə 1 milyon 300 min ton təşkil edir. Dünya bazarlarında ərzaqlı buğdanın qiymətində müşahidə olunan davamlı artımın əsas səbəbləri kimi ekoloji faktorlar, logistika xərclərinin artması göstərilir. Dünya Bankının məlumatına əsasən, 2021-ci ilin noyabr ayında ərzaqlı buğdanın 1 tonunun qiyməti 334 dollar təşkil edib. Bu isə 2019-cu ilin noyabr ayı ilə müqayisədə 49,8, 2020-ci ilin dekabr ayı ilə müqayisədə isə 35,2% yüksəkdir. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı isə noyabr ayında ərzağın dünya üzrə qiymət artımını 27,13% səviyyəsində qiymətləndirib. Samir Oruç, Həsən Əhmədov, ASTV Xəbər.
neft ixrac edən ölkələr təşkilatına üzv və qeyri-üzv ölkələrin nazirlərinin 24-cü iclasında gündəlik neft hasilatının fevral ayında 400 min barel artırılmasına dair qəbul edilən qərara Azərbaycan da razılıq verib. Energetika Nazirliyinə verilən məlumata görə yeni əməkdaşlıq bəyannaməsi Azərbaycanda gündəlik xam neft hasilatının bu ilin fevralında daha 7 min barel artırılarak 668 min barelə çatdırılmasını, ixtisarla bağlı öhdəliyin 50 min barel həcmində olmasını nəzərdə tutur. Azərbaycanda daha 413 nəfər koronavirusa yoluxub, 674-ü sağalıb, 15 nəfər vəfat edib. Hazırki dövrədək 618.365 nəfər yoluxub, 602.319-u sağalıb, 8.398 nəfər vəfat edib. Aktiv xəstə sayı 7.648-dir son sutkada 6.555, ümumilikdə 5.889.656 test aparılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 183 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə bu rəqəm 12, ikinci mərhələ üzrə isə 96 nəfərdir. Booster doza vaksinlərin sayı 75, vurulan peyvəndlərin ümumi sayı 11.346.548-dir. Fransanın cənubunda COVID-19'un yeni ştamı aşkarlanıb. Braziliyada isə eyni vaxtda həm koronavirus, həm də qripə yoluxmuş şəxslər müəyyən olunub. Fransanın cənubunda COVID-19'un yeni variantı müəyyən edilib. Marsel Yoluxucu Xəstəliklər İnstitutu mütəxəssisləri yeni variantı Kamerundan səfərdən qayıtmış şəxsdə aşkarlayıblar. Alimlərin sözlərinə görə COVID-19'un yeni variantının 46 mutasiyası var. Bununla belə ştamın təhlükə səviyyəsi ilə bağlı hələ ki dəqiq məlumat yoxdur. Braziliyada isə eyni vaxtda həm qrip, həm də COVID-19'a yoluxmuş 4 nəfər müəyyən edilib. Bu şəxslərin həm koronavirus, həm də qrip testinin nəticəsi müsbət çıxıb. Fluron adlanan ikili yoluxma halları 3 ştatda, Rio de Janeiro, Sierra və São Paulo'da qeydə alınıb. Amerika Birləşmiş Ştatlarında isə koronavirusun omikron ştamının yayılması ilə əlaqədar yoluxmalarda kəskin artım müşahidə edilir. Son sutkada 1 milyondan çox şəxsə COVID-19 diagnozu qoyulub. Bu, pandemiya dövrünün ən yüksək günlük yoluxma göstəricisidir. Qeyd edək ki, Amerika Birləşmiş Ştatlarında dekabrdan başlayaraq yoluxmaların artması, aviareyslərin ləğvi, məktəb və idarələrin bağlanması, xəstəxanların isə yüklənməsinə səbəb olub. Bu arada Birləşmiş Ştatlarda 12-15 yaş arası yeniyetmələrdə BioNTech-Pfizer vaksininin tətbiqinə icazə verilib. Həmçinin revaksinasiya üçün minimal müddət də 5 aya qədər azaldılıb. Əvvəl bu müddət 6 ay idi. Xavər Əliyeva, Samir Oruc, AzTV Xəbər. Belə hörmətli tamaşaçılar, AzTV Xəbərin əsas buraxılışını təqdim etdik. Biz AzTV.az saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Diqqətinizə görə minnətdarıq. Sağ olun.